Salam əziz ovçular, mən sizi yenə də Ovçular evindən salamlayıram. Bildiyiniz kimi bizim bir çox disipli modellərimiz var idi və bunların içərisinə daxil etdiyimiz modellərdən biri də Nixon'dır. Nixon haqqında istəyirəm sizə biraz azacıq da olsa məlumat verim. Nixon'ın spitirləri o spitirlərdən nələrdən çox seçilir. Nixon'ın bu modeli olan yüngüldür, qısadır və daha praktikdir. Başqa model tirlərə nisbətən Nixon'ın modelləri daha yüngüldəldir. Gəzdirib daşıdığımız zaman bizə qolumuzun yorulmasına və yaxud başqa problemlərin çıxmasına səbəb olmur. Bunların atış məsafələri haqqında məlumat verim. Atış məsafələri deməli 250-300 metr məsafədə uçuş məsafəsidir. 70-80 metrdə isə dəqiq hədəfi öldürmə qabiliyyətinə malikdir. 1 qramdan 1.6 qrama qədər istənilən tip patronları ata bilir. Bir dəfə bunu da deməli necədir? Bir dəfə doldurduğumuz zaman 80 dənə patron ata bilirik. Birinci patronla 80-ci patron eyni güclü olur. Sonra isə getdikcə gücü zəifləyir. Maqazin sistemidir. 2 dənə mağazin veririk, bir dənə də təhlil mağazin. Yəni daraqlı mağazində olur 14 dənə patron tutumu, təhlil mağazində isə 1 dənə patron tutumu. Biz bu açıq mağazinimizi bura daxil edib hər dəfə atış zamanı, hər dəfə zaracit eləyib atırıq. Yox, atmaq istəmiriksə buradan gördüyünüz kimi bunu perdaxlan terlə bağladıq, atış olmayacaq. Bir də ən gözəl nəyə qoyublar bunda? Reduktor sistemi var burada. Göstərdim mən sizə plusa minusa qoymaq üçün. Məsələn, balonda qazlı baxırsınız ki, reduktorda qaz azdır. Biz bunu buradan azaldırıq gücün. Gücünü azaltdığımız zaman 80 yox, atacağıq bundan 100-110 patron ata bilərik. Burada isə reduktora nəzarət edirsə, gördüyünüz kimi buradadır. Bunun ucu açılır, istədiyiniz bura səs boğucular quraşdıra bilərsiniz. Üstündə reysi var, reysi olduğu üçün də kollimator, optik nişancı və yaxud da nə istəsəz quraşdırmağa imkan yaradır. Əgər bundan uzun müddətli oğlar üçün maşından çox uzaqlaşmışsınız, 3 km, 5 km uzun məsafədəsinizsə, buradan ayaqlıq qoymaq üçün yeri də burada var. Sağ olun, bizi izləmədə qalın. Yeni videolarımızla inşallah qarşınızda olacaq.